Sualınız belədir cənab. Manatın məzənnəsini nə ilə qaldırmaq olar? Heç sən dollar aşağı salıb manat qaldırmaq. Başqa variant var ki burada. Yəni biraz da dollar qalxsa biz ağzımızdan ölüb qırılacağıq. Başqa variant yoxdur ki. Bilmirəm. Eskalatorla. Pilləkanla. Çox asan sualdır, yəni iqtisadiyyatla da, yəni iqtisadiyyat güclü olsa qalxar. Heç nə ilə. Meeting. Eskalatorla, kran falan belə bir şey. Manatın məzənnəsini Obama'ya zəng eləyim qalxsın da qardaşım, hə? Onları zəng eləyə bir dənə qalxsın, ancaq elə başqa necə ola bilər ki? İnsafla. Bizim manat nəyimizə lazımdır? Manat bizim nəyimizə lazımdır, mənim qardaşım. Danışsan dolları necə salaq, elə danışanlar, elə. Məncə, cənab prezidentimizin güclü siyasəti ilə. Yəni, ancaq bu başara bilər bizim prezidentimiz. Manatın məzənnəsi kilo ilə. Ola bilmirəm. Bilmirəm, Allah. Məncə manat uca qalxdı. Artıq qalxdı.